Hazır. Getdik. Arxadakı körpüləri yandırın. Qələbə çalmaq istəyən arxasınca geriyə qayıda bilməsin deyə bütün körpüləri yandırmalıdır. Bir də oxuyuram. Qələbə çalmaq istəyən arxasınca geriyə qayıda bilməsin deyə bütün körpüləri yandırmalıdır. Peter Daniels. Avstraliyalı biznesmen, tanınmış natiq və ticarət işləri üzrə müşavir Peter Daniels'ın kitablarının birində belə bir yazı ilə qarşılaşdım. Həqiqətən də düşüncə sizin aydın niyyətiniz, israrınız və onu pula yaxud hansısa maddi dəyərə çevirmək üçün çılğın istəyiniz olduğu zaman böyük və qüdrətli bir amildir. Həqiqətən də düşüncə sizin aydın niyyətiniz, israrınız və onu pula yaxud hansısa maddi dəyərə çevirmək üçün çılğın istəyiniz olduğu zaman böyük və qüdrətli bir amildir. Edwin Barnes Edwin Barnes bir dəfə zəngin olmaq istəyirsənsə, düşün fikrinin düzgünlüyünü kəşf elədi. Stop. Burada qalsın.